Belə nömrə yeri olan və YouTube-da, TikTok-da gəzinə biləcəyiniz, telefonu əvəzləyəcək, hətta kamerası belə olan bir saatımız gəlib. Gördüyünüz kimi kamerası fırlanır və gizli kamera olduğu üçün hiss edilmir kənardan. Bu şəkildə iki kəməri var və dediyim kimi istər YouTube, istər TikTok hər birinə rahat bir şəkildə daxil olub videolar izləyə bilirsiniz. Artıq telefonunuzun şarjı bitdikdə saatınızla vaxt keçirə bilərsiniz və ya övladlarınıza da almaq üçün ideal seçimlərdəndir. Digərlərindən fərqi odur ki, quruluşu daha incədir və bu hissəsində həm nömrə dəstəyi var, həm də bunu düymə kimi də istifadə edə bilirsiniz. Menyusu çox aydındır, AMOLED ekrandır. Bununla yanaşı kəmərlərini bu arada dəyişə bilirsiniz, fərqli rəng kəmərlər alıb istifadə edə bilərsiniz. Daxilində sosial şəbəkələr, kamerası, səs yazma, video şəkillər çəkir, hər bir qalereyaya düşür, timerə qədər, hesablayıcıya qədər bir çox funksiyalar var. Ekrana parol da qoya bilirsiniz. Ən önəmlisi Play Marketi var. İstər PUBG tipli oyunlar, istər digər proqramları da yükləyib telefon kimi istənilən proqramı dəstəkləyir bu arada. Bununla yanaşı qeyd edim ki, Smart Bear markası da hamımızın tanıdığı və ən son seriyasıdır. Üzərində təbii olaraq simsiz şarjı da gəlir bu şəkildə və məhsulumuzu istər nağd, istər kreditlə, istərsə də taksit kartları ilə əldə etmək üçün bizə yazmanız yetərlidir.